qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin mənim sədrindən işim yoxdur, deyə sədr əladır, öz yerindədir, maşallah olsun. Öz yerində, ətrafından olanlardan gedir, öz söhbət. Hamısı bir-bir çıxacaq üzə, hamısı bir-bir də açıb deyəcəklər. Kim nəzici bilir, elif damcını açıb deməlidirlər. Mən əl çəkəsi də öyle. Məcburi köçkülərin haqqına girən insanları Eldar Zeynalov, Sənan Hüseynov, Sənan Hüseynovun... Eldar Zeynalov, Sənan Hüseynov, Natiq Hüseynov, hamısı yığılır, Natiq Hüseynov, Sənan Hüseynov. Eldar Zeynalov, ondan sonra Əhliman 20 ildə, 15 ildə, 18 ildə oturubdur orada. Bax, evimdən sizə zəng eləm, ha, evimdən. Bax, gördüyünüz, bax, bu mənim evimdir. Sizin o satdığınız evlərdən görülə bu. Bu yataqxanadır, yataqxana. Ha, Sənan Hüseynova buradan müraciət edir. Sənan Hüseynova statü şöbəsi, nə bilim, nə şöbəsi. Yaradıb doldurmuşsunuz ora. 20, 10, 10 neçə ildə orada işləyirsən, elə? Ha, sual verirəm bir də. O vaxtlar yarım çıx qalmışdı. 10 neçə ildir qaçqın və məcburi köçkünlər işləyəcək Dövlət Komitəsində işləyirsən. Əli Həsənovun vaxtından baş nazirin müavinidir. Vaxt var idi Əli Həsənovun böyründən indi nətər Rövşən Şükürovun Zayevinin ətrafında durursunuz. Əlirsiniz, əlimə örgəşmişsiniz hamınız. İndi durursunuz, yığıldı, gələn kimi qorxduyuz ki, çıxardacaqlar nəsə. Daydaylarını zəng elədi, tapşırdılar, maşallah olsun, saxladı. Orada daydaylar. Qardaşın da Sənan Hüseynovun qardaşını eşidin bilin, məcburi köçkünləri, eşidin bilin, ta yol respublikada da tapmayıblar ta. Sənan Hüseynovun qardaşı da sosial fond var, qaçqınlar komitəsinin o dəmir darvazası var, elə bir ora girəndə adamın elə üstünə cümurlar ki, adam qapıdan içəri girmək istəmir. Qoymurlar içəri girmək ki, o olmaz, orada departamentlər oturur. Mənzil istismar departamentinin qabaqları, iki ayımından qabaq. Sədr oturdu, Rasim Tağızadədir, sonra bu tərəfdə Natiq Hüseynov oturur, bu tərəfdə nə bilim nə oturur, yığılıblar hamısı ora. Hamısı da indi Rasim Tağızadə başımıza oynaşdı, yığdı, daşıdı, pulları, neynədi, nə zibil elədi, elə araşdıran da yoxdur. Heç araşdıran bilmirəm, bəlkə də araşdırırlar, bizim dövlətimiz elə bir dövlətdir ki, maşallah olsun, Cənab Prezidentin siyasi kursuna sədaqətli olan məmurlarımız çoxdur. Bəlkə də məni eşidirlər, bilirlər, nəyəsə indi yaxın ki, dövlətin görsənməyən tərəfləri var da. Yaxın ki, öz işlərini bilirlər. İndi Qaçqınlar Komitəsi, əgər dövlətimizin yaratdığı şəraiti Qaçqınlar Komitəsində məcburi köçkünlər, evimdən deyirəm, heç sizə ta, evimdən, evdən mən görürsən, otağımdan sizə deyirəm. Məni təxribatçı adlandırsan, Eldar Zeynalov. Aparatın rəhbəri ev vermə komissiyasının sədri. Korrupsioner, rüşvətxor, məcburi köçkünlərin haqqına girir, məni təxribatçı adlandırsan. Altlandırmısan, hə? Sumqayıtın başını o boyda oynaşmısan, hə? Sizin xəbəriniz var, Sumqayıtda neçədən o satdığınız, ev verdiyiniz, qanunsuz ev verdiyiniz adamlar sizin üstünüzə qalxmışdılar dünənləri, hə? Niyə Qaçqınlar Komitəsinin mətbuat xidmətinin rəhbəri İbrahim müəllim çıxıb açıqlama vermir? Niyə açıqlama vermir? Dünənləri Rövşən müəllim 3 saatə yaxın orada olubdur, hə? Tağzadə qəsəbəsindən köçənləri. Siz xəbəriniz var, müxalifət yönünü bütün saytlar sizlərdən yazır. Hə? Onu istəyirsiniz siz. Hə? Mən təxribatçı deyirsiniz. Hə? Siz xəbəriniz var, yavaş-yavaş kimdən pul almışsınız, yavaş-yavaş qalxacaqlar sizin üstünüzə. Hə? Xəbəriniz var, mənim evimi görürsən, mənim evimdə kimin şəkili var. Hə? Bədboğlu, bədbox. Hə? Görürsən, arxada görürsən, siz kimi kabinetdə vırıb altından maşinliklik eləmirəm. Dövlətin büdcəsini parça-parça eləmirəm. Başa düşürsən məni? Görürsən mənim evimdir bu. Mənim evim, bax. Bura mənim evimdir. Məşhur deyə, bax, bu kartinkam çox məşhurdur. Əli Həsənovun vaxtını danışırdım, buradan mən. İndi bəs yaxşı onları oradan, o biri banditlər yığdıq, oturladıq o tərəfə ki, haqq ədalət gəlib bərp olunacaq. İndi bu biri banditlər gəldi. İndi də bu birisilər gəlibdir. Niyə cavab vermişsiniz, hə, mənə? Hə? Niyə cavab vermirsiniz? Mənim ərsələrimə niyə baxmırsınız? Hə? Niyə ərsələrimə baxmırsınız? Sənan Hüseynov, bizim bu Azərbaycan Dilləri Universitetinin yataqxanasının, bir nömrəli yataqxanasında insanların niyə buradan 8 ayımından qabaq komissiya gəldi, burada qeydiyyat aldı, getdi, indi hamısını çıxartmışsınız? Hə? Hansı əsasını çıxartmışsınız? Hə, burada yaşıydı. Sizin kimi evlər satılmır. Sənin xəbəriniz var, sizdən nə yazırlar? Hə? Nömrələrinizi indi paylayacağım cəmaata. İndi çıxıram şəhərə, bir-bir obyektə, birinci Eldar Zeynalovun obyektlərini çəkib görsədəcəm. Bir-bir. Bir-bir. Eldar Zeynalovun obyektlərini, birinci başlayacağım Tərtərdən, Tərtər restoranı, Qaraqareyevdən. Vergilər Nazirliyinə də sorğu verəcəm. Ərizə yazacağım. Görək.
Görək Eldar Zeynalov o obyekti qardaşının adınadır. Qardaşı oturur orada. İndi o cavab verəcəklər. Natiq Hüseynovun da onunla da işim olacaq. Natiq Hüseynov nə vaxt mənim telefonuma cavab versə, nə vaxt mənim telefonuma cavab versə, cavabı dəqiqə zəng eləyirəm. Bax, Eldar Zeynalova zəng eləyirəm. Baxın. Bax, bu dəqiqə zəng eləyirəm. Görüm götürəcəklər. Görüm götürəcəklər. Bir dəqiqə. Bir dəqiqə. Gözləyin, bir bizə zəng eləyəcəm. Hamımıza zəng eləyəcəm. Darıxmayın. Canım yığılıb boğazı əsir. Mənə təxribatçı deyirsən. Hə, Eldar Zeynalov? Hə? Vətəndaşları qəbul edirsən, sonra da deyirsən ki, bayramın yanında yeri durmuyun. Hə? Gedib bayrama qoşulmayın, bayram təxribatçıdır. Hə, təxribatçı sizsiz, o ki. Təxribatçı dövlətdən küstürən sizsiz, o ki. Başa düşürsən, dövlətin üstünə siz qaldırmışsınız. İnsanların haqqına girmişsiniz. Məcburi köçkünlərin haqqına girmişsiniz. Bir də mən. Bax, mənim haqqıma girmişsən. 25 ildir babı yotaqxanada oturmuşam, mən ev davası eləmirəm. Mən Qarabağımı istəyirəm. Və cəmaata da deyirəm ki, cənab prezidentin daxili və xarici siyasəti nəticəsində tezliklə görəcəksiniz Qarabağımızı. Heç biri zora buraxmayacaq. Başda bizə Qasinkomda kimlər rəhbərlik edib, heç birini buraxmayacaq o Qarabağa. Heç biri izin ayaq ora dəyməyəcək. Nə Sənan Hüseynovun, nə Eldar Zeynalovun, nə Natiq Hüseynovun. Natiq Hüseynovun da cəmaatın başını oynaşma, yekə kişisən, Qarabağlısan, ayıbdır. Ayıbdır, ayıb olsun sizə. Ayıb olsun. Mənim komitəyə gəlib getməyimi də gözünüz götürmədi. Gözünüz götürmədi. Gəlirdim, gedirdim, gəlirdim, gedirdim, gəlirdim ki, doğuşan kimi girirdi içəri, doğuşan kimi bükülməyimizi istəyirdiniz, o da olunmadı. Nə istəyirsiniz, hə, bizdən? Hə? Məni təxribatçı deyirsiniz əmənə, hə? Sənin xəbərin var mən kimə? Xəbərin var mən kimə? Hə? Alo. Hə, qısa sözünü de, qısa sözünü de görün. Hə, qardaş, canlı yayımdayım mən, gözdə. Hə. Məcburi köçkündür. Hamı zəngəri kömək istəyirik. Nə qədər yataqxanalarda adam qoymuşsunuz? Nə qədər yataqxanalarda yarım çıx adamlar qoymuşsunuz, hə? Hə, nə qədər olar, əssi? Hə? Nə qədər olar sizə demək? Nə qədər yataqxanalarda adamlar qoymuşsunuz? Kooperasiya Texnikumunda nə qədər adam köçürdüyüz, 15 ailəni saxladıyız orada, sonra dediyiz ki, qanunsuzlar, indi hamısını köçürdüyüz. Nətər köçürdüyüz, hə? Nətər köçürdüyüz? Üçləmləri yataqxanadan nə qədər adam köçürmüşsünüz, hə? Barakdan nə qədər adam köçürmüşsünüz? Siz xəbəriniz var, nə qədər adam kirayələrdə qalır, cəmaat qan qusur, hə? Nə qədər, bu dövlətin yaratdığı şəraiti niyə oğuruyorsunuz, hə? Sizə dur deyən olmayacaq, hə? Röşən müəllim eşidirsiniz də məni burada. A qardaş, eşidirsən də məni. Sənin ətrafında sənə düzgün məlumatlar vermirlər. Bəlkə də məlumat verirlər, siz özünüz eləyirsiniz. Mənim xəbərim yoxdur. Hə? Bak, dünənləri Sumqayıta getmişdi. Sumqayıta yollar bağlanırdı. Cəmaat, mən oraya mən çağırırdı, mən gəlmədim. Bir sən niyə gəlmədin? Ona görə gəlmədim ki, dedim məni salarsınız o çirkli oyunların içinə. Salarsınız məni dövlətin göy mən gəlirəm təxribat aparıram. Onsa adımı ad çıxarda gedirsiniz. Allahın xeyir eləsin. Allahını xeyir eləsin. Görürsən, hardan mən danışıram. Mən evimdən çölə çıxmayacağım. Hər gün belə bax, burada çıxacağım canlı yayınla. İndi gedəcəm bir dənə Eldar Zeynalovun obyektlərinin hamısının adresləri məndədir. Sonra keçəcəm Heydər Əliyev mərkəzinin yanında Ulu Öndərimizin adına olan mərkəz. Hə, Ulu Öndərimizin yolu sizin burnunuzun deşiyindən gəlsin. Ulu Öndərimiz Heydər Əliyev məcburi köçkünlərə böyük bir təkan veribdir. Cənab Prezidentimiz Ali Başkomandan İlham Heydaroğlu Əliyev böyük dəstək veribdi və sizin gördüyünüz o keçmiş məmurların gördüyü işlərin hamısı vicdansız və imansız adlandı. Də? O sözdən sonra siz yenə də vicdansız və imansızlıqlar edirsiniz. Sizə xəbəriniz var, xəbəriniz var. Cırılıram, məndən müxalifət düzəltmək istəyir. Sizə şərəfsizlər, hə? Yəni, imansız Eldar Zeynalov, Natiq Hüseynov, Sənan Hüseynov, Əhliman, məndən şey düzəltirsiniz, hə? Ha, orada gül kimi kadrlarınız var, cavan kadrlar var. Nə imkan vermişsiniz uşaqlar işləsin? Hərəniz böyrünüzə bir dənə xanım almışsınız, əlinə də vermişsiniz bir dənə kompüter. Hə? Hə? Danışaq əldi. Danışaqın da, oturan danışaq. Nə qədər sizi danışacağım sizə? Sizə nə qədər qaçqınlar komitəsindən ayrılan pullar haradadır? Mabana Rasim Tağzadənin yediyi pullar burnunun deşiyindən gətirəcəm. Rasim Tağzadə 100 minlik maşınla şəhərdə gəzir, hə? Hə?
Qaşqınların pulun bastıyız, yediyiz, dağıtdıyız. Müşfik qəsəbəsində o boyda tikintilər getdi. Hamısından aldılar, hamısı. Nə qədər evlər boşdu qəsəbələrdə. Nə qədər evlər boşdu. Hələ mən Şabrana girdim 19 dənə, yoxsa 20 dənə evi mən saydım, gəldim. Yadlarına çıxıb, hə? Niyə bu cəmatın başını oynadı? Sizə yalandan niyə deyirsiniz, hə? Şablon çıxışlar eləyirsiniz. Şablon məktublar yollayırsınız. Azərbaycan Respublikasının Nazirlər Kabinetinin 65 nömrəli qərarından biz ev köçürməliyik. Real TV, Xəzər TV, O TV, Bı TV. Hə? Ha, gəlin gedək görsədim də sizə. Gəlin komissiyanı yaradın. Sizin nətər deyim, sizin payladığınız evləri göstərdim. Ha, o evləri bizə ev verməyərdi. Bu cəmaat yatmışdı. Yəni yatıb gözləyirdi ki, Qarabağımızı qaydayacaq. Bu ev söhbəti 1000 dənə, 2000 dənə evin belə payladınız da. Hə? Bu 2000 dənə evi belə payladınız. Alo. Salam. Sağ ol. Valla gidin, qorxmaq deyil. Qorxmaq nə var? Qardaş, mən ev paylamıram, amma başına dönüm. Mən evi paylamıram. Evi paylayan Qaçqınlar Komitəsinin sədrinin, nətər deyim, başına dönüm. Sədrin səlahiyyətlərini icra edən Eldar Zeynalov, Sənan Hüseynov. Ged onlardan soruş, başına dönüm. Qobu parkı nə vaxt paylayacaqlar, paylayanda sadiyəcəklər. Narahat olma. Mən ev paylamıram. Mən deyə oturmuşam yataqxanada, otağımda sizin haqqınızı, cəmatın haqqını deyiləm. Aydın oldu. Cəmaat mənə zəng eləyirlər ki, bayram mənim, bizə evin avaf verəsiniz. Mən ev verən deyil, amma başınıza dönüm. Başa düşürəm, çətin durumdasınız, kirayələrdə yaşayırsınız, çox ağır durumdasınız. Sonra cəmaatı çörə pullarını kəsdilər, cəmaatı çörə pulunu kəsdilər. Ölülərin adına neçildi, qeydiyyatlar getdi. İndi də cəmaatın başladılar pullarını kəsdi. Kirayədə qalanlar qalıb ortalıqda. Ha, nə qədər olar, hə, sizə demək. Nə qədər olar? Prezidentin bizə göstərdiyi yolu, Ulu Öndər Heydər Əliyevin bizə göstərdiyi yolu deyəcəm, hə, mən sizə, hə? Niyə bu kişiyə siz sədaqətli xidmət eləmirsiniz, hə? O cürə şəraitlər yaradır, niyə eləmirsiniz? Bax, mənə bir dənə açıqlama verin, mən də sizə deyim, hə? Niyə eləmirsiniz? Cənab prezidentin, hörmətli Mehriban xanım, Azərbaycan Respublikasının birinci vice-prezidenti, hə, unutmayın, Azərbaycan Respublikasının birinci vice-prezidenti Mehriban Arif Qızəliyeva, bunu unutmayın, heç amma. Ancaq məktublarına orada cəmaat yollayırlar Heydər Əliyev fonduna, hörmətli birinci vice-prezidentimizə yönəldirlər sizin üstünüzə, siz də onu götürsün şablon çıxışlar verirsiniz. Niyə? Şablon məktublar verirsiniz. Niyə? Hansı əsasında? Biz deyirik, yeni qurum rəhbəri gəlir, yenilik gəlir, məcburi köçkünlər. Mən 24 ildir məcburi köçkün dövlət komitəsində durbinlə baxıram. Amma restoranda 3000-li çağırlar açıq qoymuşam. Orada oturanı keçmiş rəhbərliklərin qabağına.